Yok, Namık Bey, siz gördüğün Nasir Bey sabahtan gördüğü Nasir Bey, buyurun. Tamaşaçıları da həm də iştirakçıları hər birini salamlayıram. Mən əslində bu məsələ Aslan İsmayılov məsələsinə də toxunmaq istedim. Ondan əvvəl də ondan başqa da bəzi ziyalılar qismində tanınanlarımız var. Onlara da münasibət bildirmək istedim. İlk növbədə isə İlham İsmayılov. O deyir ki, 2012-ci ildə bu xəyanət baş verirdi. Mən onu xatırladım. Mən istintaq materiallarına yaxşı tanışsa, orada bugün həbsdə yatan olanlarımızın çoxu 2012-ci ildə hərbi xidmətdə olmayıblar. Yəni bu Danışır verir mi? 16-cı, 17-ci, 15-ci illərdə həbsi xidmətdə olan uşaqların çoxu bugün həbsdə yatır. O ki, qaldı 22 nəfər BBC-də verilən, o materialı mən vermişəm BBC-də. Əgər bilmək istəyirsinizsə, dəqiqləşdirin informasiyanı. Mən orada da yazmışam, göstərmişəm ki, bizə hüquqi əsaslarımız olanlara, yəni sənəddə göstərilmiş 22 nəfərdən söhbət gedirdi. Və bundan başqa biz özərə çəkmişləri də orada 101 nəfər göstərdik. Mən bugün 103 nəfər deyirəm, amma 103 nəfər rəsmən qanunlardan söhbət gedir. Bilirsiniz, bu günləri, bu gün Namik müəllim buradadır, Namik bəyən heç bu günləri özərə çəkmişlər siyahısında adı yoxdur. Niyə etməli? Demək, bu siyahı daha böyükdür. Ondan başqa, başqa bir məsələ. Biz Sabirli Adili Məhkəmə işindən xəbərimiz yoxdur. Burada da ölüm hadisəsi var, orada neçə zərər çəkmiş var, ondan xəbərimiz yoxdur. Dayandır Əzizinin ölüm işi var, onun məhkəməsində zərər çəkmiş isimlə tanınlardan bizim ümumiyyətlə xəbərimiz yoxdur. Təmkin Nizamoğlunun ölüm işi var, orada zərər çəkmişlərin neçə nəfər olduğundan. Yəni bu sənədlər hələ ki əlimizdə yoxdur. Biz əlimizdə olan sənədlər əsaslanıb bunları demişik. Bəsdi Siz xanım, onları bugün bayraq öldürüblər deyirlər zəhərlənib. Yəni, mən bunu gerilini vermişəm. İl yarım bundan qabaq, 2 il bundan qabaq. Əgər bunu dəqiqləşdirmək istəyirsinizsə. Bir də mən burada o Aslan İsmayılov. Burada müraciət edirəm. Aslan bəy, sizin Facebook səhifənizdə yüzlər dəfə mənim sizə müraciətim var. Hətta bugünkü çıxışdan sonra da orada istinad edirsiniz ki, mən bu məhkəmə sənədləri tanış deyiləm. Mən onun altında yazmışam. Əgər sizin buna marağınız varsa, əgər həqiqətləri öyrənmək istəyirsinizsə, mən bu materialları sizə təqdim eləməyə hazıram. Baxmayaraq ki, bu vaxta qədər dəfələrlə mən sizə müraciət eləmişəm. Facebook səhifəmizə gedirsinizsə, yəqin ki, hər dəfə like edirsiniz, amma like edirsinizsə, yəqin bunu oxuyursunuz. Yəni, sizin dediklərimiz və sizin tipdə olan insanların dediklərini mən bir şey başa düşmək istəyirəm. Deyirsiniz ki, bu dövlətə zərər gətirə biləcək bir məsələ müzakirə edirsiniz. Mən başa düşmürəm. Bu hökmləri, bu 101 nəfərin zərər çəkməsin dövlət adına verilməyibmi? Hökmlər bəlkə kimsə mənim məsələ olduğunda Vüqar Məmmədov apar. Bəlkə Vüqar Məmmədov öz adına verir bu hökmü. Yoxsa Azərbaycan Respublikası adına verir bu hökmü. Mən anlaya bilmirəm. Siz başa düşürsünüz ki, bugünlər həmin uşaqlar həm fiziki cəhətdən, həm mənəvi cəhətdən orada məhv olurlar. Həbslərdə çürüyürlər. Bu mənim oğluma şəxsən danışırdım, problemi var. Artıq fiziki problemi var. Siz anlayırsınız bunu. Fiziki və mənəvi tərəfdən bu insan sınır. Siz nədən danışırsınız? Kimi, hansı dövlətdən danışırsınız? Devlet bizi müdafiə edir mi? Devlet eləyə bilər. Hep devletin başında duranlar bugün mənə hüquqlarımı müdafiə edir mi? Siz vəkil olaraq haçan çıxdınız ki, İsmayılov, ki məni müdafiə edəsin? Niyə bugün yüzlər dəfə müraciətim olur sizə? Niyə bir dəfə çıxıb demədiniz ki, gətirin görüm sizin bəlavız nədədir? Siz dövlət, burada millət vəkilləriniz müdürəm, burada yazanlar çoxdur, görər. Devlətə bu zərər gətirir. Devlət niyə mənə düşünmür? Öz vətəndaşım niyə bugünlər düşünmür o dövlət? Dövlətin başında duranlar niyə düşünmür? Mən hər zaman dövləti düşünməliyəm. Mən bəli Rusiyanın oğlumu bura gətirib, orada göndərə alçağın birisi olmuşam. Ona görə ki, mən dövlətimə, vətənimi düşünmüşəm. Amma siz o vətəndaşları əzdiniz. Məhv elədiniz. Bugünlər mənə oğlumu eşləndir ki, telefonda fiziki durumunda problemləri var. Mən özümü saxlaya bilmirdim. Bilmirdim ki, mən neyim. Niyə görə? Hansı səbəblə? Heç bir fakt qoymadan mənim oğlumun sübutları, heç bir sübutu, faktı qoymadan ki, öz fərziyyələrimiz üzərində ittiham eləmişsiniz. Mən necə dözməliyəm? Niyə susmalıyam? Hansı dövlət kimi susmalıyam? O dövlət ki, mənim tapdalıyır hüquqlarımı. Mən niyə görə onu müdafiə eləməliyəm? Hansı hakimiyyəti müdafiə eləməliyəm? Niyə eləməliyəm? Hansı səbəbdən? Siz göz yumursunuz yüzlərlə, minlərlə Azərbaycan övladının ölməsindən, məhv olmasından deyirsiniz dövləti maraqlar. Dövləti maraqları ondadır ki, biz susaq, daha çox hərəkini öldürsünlər, daha çox ona məhv eləsinlər, bu dövləti mənafəyə olacaq. Əgər biz bu xainləri üzlərinə, şərtlərinə edir ki, siz xainsiniz, mən bu dövləti maraqlarından kənar olacaq. Siz hansı dövlətçilikdən danışırsınız? Nədən danışırsınız? Bir düşünürsünüz dediyiniz var ki, ümumiyyətlə başa düşürsünüz, nə danışırsınız? Mən anlaya bilmirəm. Siz gözləyirsiniz, bu uşaqlar getsinlər, məhv olsun, eləsinlər.
Açanları edam edin, İsmail İsmail iki dəfə damarlarını kəsdi, edam edin həbsxanada. Siz nədən danışırsınız? İnsanlar hansı durumda danışır? Bilirsiniz, mənim həyatımda nələr baş verdiğindən sizin xəbəriniz var mı? Mən hansı rəzalətləri yaşayam? Qohum əqrabəmdən gündə pul al, yalvarıram ki, o həbsxanaya gelip pul çatdıra bilir. Siz nədən danışdığınızda heç fərqində deyilsiniz. Ümumiyyətlə, siz insanlıq nə olduğunu anlıyorsunuzsa, birbaşa gözü açıq düşüncələrinə baxarsınız. Bu insanların faciəsinə yan yana durarsınız. Eğer günahkar da bəli, siz vəkilsiniz, hüquqçusunuz, hüququ yaxşı bilirsiniz. Durun arxasında, deyin ki, bax, gətirəm sizə sənədləri. Çağırın məni, deyin ki, bax, oğlun günahı buradadır. Niyə göstərmisən, nə sən, nə sənə hərbi prokurorluğu, nə də baş prokurorluq. Bir dəfə mənə qəbul edib, bir dənə sübut qoya bilmədi. Nə ali məhkəmə mən deyəndə ki, gətir dediyin ittihamı sübut elə mənə. Üzümə valide o zəmənlər idi. Üzümə baxa qaldılar. Mənə bu günə gəl bir dəfə cavab verə bilmir. Bu günlər mən hansı əsasla bu dövlətin arxasında durmaq üçün, dövlətin yox, bu hakimiyyətin də arxasında durmaq üçün, mən dövlətim ki, həmişə duraram. Amma bu hakimiyyətin arxasında niyə durmalıyam? Niyə onların bu alçaq rezil hərəkətlərinə göz yummalıyam? Və siz oradan durub onları müdafiə edəməlisiniz. Niyə, hansı maraqlarınız var sizin? Siz niyə ölənləri, məhv olanları, yüzlərlə insanın məhv olunmasın, 11 nəfərə ölümün göz ardına almışsınız? Niyə görə? Niyə görə bu siz deyirsiniz ki, burada Nəcməddin Sadıqov, bəs Zakir Həsənov harada idi, kim idi bu orduya cavab deyim, Nəcməddin tək idi mi? Bəlkə tək idi, bəlkə bu üstündələrə Tanlar Vəliyev aparmırdı. Mən boşa şey bilmirəm, siz kim müdafiə edirsiniz, niyə müdafiə edirsiniz, nə məqsədləri güdürsünüz? Dövlətə zərər deyəcək, dövlət özünə zərərə olur zaman vurur ki, mənim bugün haqqımı müdafiə eləmir. Məsələ burasındadır. Mən bilmirəm, bu ziyalı özünə adlandıran insanlar, bu mən başa düşmürəm bu insanları. Siz bu bizim vəziyyətimizə bir girmişsiniz mi? Mən bu üç ildə hansı hissləri yaşamışam? Mən o nəvəmin üzünə baxa bilmirəm, o gəlinin üzünə baxa bilmirəm. Siz bunu anlıyırsınız. Gecələr hönkürtüsəsində siz ayılmışsınız mı bir dəfə də olsa? Ayılmışsınız mı? Siz görmüşsünüz mü o körpü uşaq anasının sifətini tumarlayıb desin ki, ağlamana, ağlama işlemiş olmaz. Siz bunu görmüşsünüz, yaşamışsınız mı siz bunları? Yaşamamışsınız. Ona görə sizin vicdanınız sızlamır. Bax, bunu deyirəm, sizin vicdanınız olsaydı sızlayar. Siz bilərdiniz ki, həqiqət həyatda nələr baş verir. Biz hansı həyatda yaşayırıq, hansı məşəqqətlərə yaşayırıq bugünləri. Siz bunları görərdiniz, bilərdiniz ki, arxamızda durardınız. Siz həm bizim arxamızda durmaqla da bir dövlətin arxasında durardınız. Fərdlərin yox, bugün siz fərdlərin arxasındasınız. Dövlətin arxasında olsaydınız, siz belə danışmazdınız. Heç bir kəs bizim əleyhimizə burada yüzlərlə fakt deyilir. Hər kəs öz başına gələnləri danışır. Siz bunları danışmırsınız. Siz hansı hakim dövləti müdafiə edirsiniz? Dövlətin yox, siz fərdləri müdafiə edirsiniz. Dövləti necə müdafiə edə bilərsiniz? Dövlətin başında duran fərdlərdir. O fərdləri müdafiə edirsiniz. Bütün vasitələrlə müdafiə edirsiniz. Mən başa düşmürəm, sizin kimi insanlara nə deyim, necə ad verim, bilmirəm, mən sizə ziyalı deyirdim. Həmişə də ziyalı kimi yenə deyirəm, siz ziyalısınızsa bir balaca özünüzə hörmət edin və baş verənlər düzgün qiymət verin. O qədər. Təşəkkürlər, təşəkkürlər. Əzəm vətənlər, Aslan İsmailov 1990-cı ilin yanvar hadisələrindən sonra Moskvadan xüsusi missiya ilə Azərbaycana göndərilib. Daha doğrusu hələ ondan qabaq Sumqayıt hadisələri zamanı. Sumqayıt hadisələrində iddiamızı prokuror olub. Böyle bir təsadüf olmur. Azərbaycan doluydu prokurorla. Birdən-birə uzun illər Rusiyada yaşayan, doğulub Gürcüstanda, indi özünü bəzən qazaqlı kimi xalqa sırrı yalan danışır. Adam Gürcüstanda olubdu. Gedib bütün cavanlığını işləyibdi Rusiyada. Rusiyada hakim işləyibdi. Heç kəs bir soruşmur ki, sən hakim işləyək deyə. Bir demirə sən nə düşmüşdü ki, atıb hakimliyi gəlibsən Azərbaycana prokuraturaya. Sən kimsən ki? Vətən üçün gəlmişdin. Zəhə gedən döyüşə deyədim hə, o bəzilər kimi. Rusiyada işləyirlər Daşdan nazirinə gəlib gedir döyüşməyə. Zəhrə xanımın uşaqları kimi, Dilqəm gil kimi oradan gəlirlər gedir döyüşməyə. Bəs sən niyə gəlmişdin Aslan İsmailov? Sən ki, hakim işləyirdin orada. Sənin nə marağın var idi? Sən hansı bir istənə göndərmişlər Azərbaycana? Həsən vətənlər, adam gəldi getdi, Sumqayıt hadisələrində dövlət ittihamçısı oldu. Orada Əhməd Əhmədov ölüm istədi. Güya bir dənə erməniyə ölüm istədilər. İndi o Sumqayıt haqqında bir kitab yazıb ha. Onun qorxusundan yazıb. O başa düşür ki, geç tez. Gəlib o Sumqayıt hadisələrini bir analiz edəcək. Bir millət biləcəklər ki, orada imzası olan bu Aslan İsmailov kimdir? Öz aləmində kitab yazıb ki, SSR-in dağılması Sumqayıtdan başladı. Orada ölüm hökmü istədi, Əhməd Əhmədov güllələdilər o vaxt. Amma ölüm hökmü istədiyi erməni Qriqoryan nə idi? O bu gün də yaşayır. Bildiniz Aslan İsmailov kimdir?
Aslan İsmailov həmişə Moskviya, Rusiya lazım olanda Azərbaycanda istifadə elədiyi alətlərdən sadəcə biridir. Alətdir sadəcə olaraq.